Salamlarım dostlar, sabahınız xeyir, bu günləri mən qızımla bazarlıq eləməyə gedirəm. Tantışın, bir daha hay elə hər kəsə. Hay. Və gördüyünüz ki, maşını mən dəyişmişəm. Demək istəyirəm, maşını çoxdan dəyişmişəm, indidir. Prosta deməmişdim heç kimə, ona görə obrisi maşını mən satırdım. Amma sonra planlar tamam, hər şey dəyişdi. Başka, maşın videosu başqa olacaq. Prosta yəni, gözləyənləri demək istəyirəm ki, bəli, maşını almışam. İndi gedirəm bazarlığa, orada nə baş versə onu çəkəcəm, video ilə də video onunla tamamlayacağım. Çoxdan da video çəkə bilmirəm, vaxt yoxdur uşaqlar. Həm də bu biraz işlərlə bağlıdır, işlərim biraz çox idi, montajlar var idi və montajları işimi təhvil verməmiş, başqa bir şeylərə eləyə bilmədiyimə görə video çəkə bilmirəm, fikrim qalır işdə və fokuslana bilmirəm başqa şeylərə. Ona görə gələk işlərimi tam qutarım ki, mən nə isə çəkim. Və dostlar, House Club platforması var, mən də ora abunə olmuşam, oradayam. Bir dənə problem var ki, ora dəvətnamə ilə qeydiyyatdan keçsən, gələsən, kimsə dəvət eləsin və ora gələsən. Əgər kimsə oradadsa, məni izləyə bilər, orada canlı danışa bilərik. Nələrisə bir yerdə müzakirə eləyə bilərik. Və yaxşıdır, radio platforması kimi bir şeydir, çox yaxşıdır. Adamı çox da başqa işlərini ayırmır. Sadəcə qulaq asırsan və öz fikrimi deyirsən. Real Smilov yazıb, orada mənə tapa bilərsiniz. Hə, buyur. Susun mən. Bu nə idi? Yaxşı gözdə. Məriyəm, nə idi indi atayın elədin sən? Cok elədin? Niyə? Uşaq məndən zarafat eləyib, baxın. Məriyəm, hazırsan canım. Baxım sənə. Baxım, baxım, ata baxsın sənə. Oy, tontuşum. Gəldi Smart Finance, hə? Smart Final. İndi bazarlığımıza başlayaq qızımla. Birinci dəfə səndən bazarlıq eləyəm, onu da YouTube-da paylaşacağım. Böyüyəndə baxarsan. Yaxşı? Böyük zolanda baxarsan özü böyə. Gedirəm birinci süd alacağım indi. Südlər buradadır. Qiymətlər də ki, uzaqdan görünür məncə. Sakit saxlayım ki, qiymətlər görsənsin, okey. İndi südümüzü götürürüm. Deməli, nə götürdüm? Süd götürdüm, French vanilla götürdüm, sok götürdüm. French vanilla kofe için almışam, onu da deyim. Burada, hə, bəlan. Yəni, burada dondurulmuş pizzalardır, french fries-lardır. Ondan sonra toyuq məhsullarıdır, balıq məhsullarıdır, dondurulmuşdur. Hələ ki, bunlardan almıram, bunlardan var. Bu tərəfdə yoğurtlardır. Qatıqdır, ayran da var burada gördüyünüz kimi. Burada da ki, uşaqlar üçün alacağım. Yəqin ki, nələrsə. Siriallardır, südlə qatışdırıb içirlər bunlar səhərlər. Danteş, hansından ata alsın sənsin? Hə? Aş. Aş? Aş yoxdur burada. Aşağıram, indi gözləyirəm yoldaşım mesaj yazsın ki, nə almaq lazımdır. Mən bildiklərimi indi alıram buradan. İndi buradan çörək alıram. Səhər zaftırıqa, məsələn, biz bu çörəkdən yürük. Tosterda bunu geçən o yüz bu yüz qızardırsan. Yiyisəniz də yaxşıdır, xaldan yəkdə saxlayırsan bunları. Qiyməti 3.79-dur. Belə bir dənə patikada. 3.79-dur, xaldan yəkdə saxlayırıq. Nə qədər işsən qalır. Çox rahatdır bunlar saxlamaq. Ondan sonra gedək görə başqa nə yazma düşür. Nə alım? Nə demə? Eləmə, eləmə, eləmə. Atanı vurma. Bundan götürəcəm, kofi cəldində bundan çox cəldir. Uşaqlar, bu arada deyim ki, kofi cəldməyə öyrənmişəm. Ötən videoda mən yazmışdım, kim kofi cəldə bilirsə xəbər eləsin. Heç kim bir dənə yazmadı. Çox təəssüf, bizim hələ ki, Azərbaycanda kofi mədəniyyəti belə başa düşdüm ki, ya azdır, ya mənə izləyənlər arasında yoxdur. Ona görə özüm öyrəndim, cəldirəm. Mən də bunu da arada paylaşıram sizlə. Əgər maraqlıdırsa, bunu da kommentlərdə yazın. Necə kofi cəldirəm, onu görsədə bilərəm sizə. Deməli, meyvə alacağım, tora kağızı alacağım. Uşaqlar üçün şirin, orada
üreyler vardı. Ürey diyor biz. Onu alacağım. Göstereceğim size ne de o. Ondan sonra balık almalıyım. Dondurulmuş. Şimdi. Okay, balık alacağım. Balık çubukları. Bundan istiyor. Uşaklar yiyirler. Demeli 4.99'da kıymet ödedi. Burada peynir bölmesidir. Kıymetleri Super Mario anıyor. Yo Super Mario değil. Burada kıymetleri yavaş yavaş keçirəm, siz özünüz görün. Bir-bir baxıb deyə bilmirəm. Pendirlərin növlərini görürsünüz. Oradan başlayır, burada qutarır. Oradan başlayır, burada qutarır. Ondan sonra mayonez falan, xəmir məhsullar. Ondan sonra yenə də bunlar, nə deyirlər, bunun yadından çıxdı sonra. Ət məhsulları. Söcətdi bu da ki, bayağı göstərmişdim. Dondurulmuş yeməklərdir. Bu bütün hamısı dondurulmuş yeməklərdir. Buradan isə başlayır içəcəklər. Bir də ki, süt falan. İndi yoldaşım soğan, bir də ki, sarı kartuşka deyib, indi onları alıram. Burada görürsünüz, kartuşkanın cürbəcür növləri var. O tərəfdə də soğanın cürbəcür növləri var. 4 növü var. Mən çox belə şey eləməyəcəm, qırmızı soğan alacağım. Bir ki, sarı kartuşka. Bu sarı kartuşkadır. Bu sarı kartuşkanı alaq. Nə tapdın? Alaram, narahat olma. Qiyməti 5.90, 5.59-dur. İndi bu nə qədər eləyəcək bilmirəm. Amma bu da tam sarı kartuşka deyildi. O belə bir kartuşka istəyirdi. Təzə mən bilirəm nə istəyir, amma evi yoxdur, bundan götürürəm hər ayıca. Sarı kartuşka da getdi. Bundan da alıram. Lazım olsa bundan da bişirib nəsə eləyər. Sonra mənim bazarlığım biraz belə şeydir, qəribə edirəm. Nə oldu, atıram Karzinkaya. Ki, yəni yaddan çıxan bir şey olmasın. Ondan sonra meyvə istəmişdi uşaqlar üçün. Qarpız xoşdurlar bizim üçün. Qarpız olur. Ha, alacağım. Bu da böyündən götürəcəm. Rainbow. Ha, Rainbow. İndi tuvalet kağızı, bir də ki, nə idi onun adı? Kuxna kağızı, bu tuvalet kağızıdır. Qiyməti 14.99-dur. 12 dənədir. Tuvalet kağızı uşaqlar burada bahadır, onu sizə indidən deyim. Baha olur burada. Bir də ki, bunlar... Okey, budur. Həh, tapdıq. Bunlar, bax, bunlardan bir də kuxna salfetkasıdır. Bunlar da ucuzuna alıram. Çox bahasını almağa ehtiyac yoxdur. Onsuz da belə də bahadırlar bunlar. Bundan alıram. 6 dənə rol. Həh. Nədir? Kofi, maladəs. Kofi həyatımıza girəndən... Uşaqlar da bilir, səhər-səhər durub bu dəfə deyir ki, ata, kofi hazırır ana üçün. Hər gün səhər dururam, mən hazırlayıram onu. Uşaq da uşaq görür ki, atam durur, hər gün kofi hazırlayır. Bir gün eləmədim. Dedilər ki, kofi hazırlayır. Bunu da 6 neçə dollar almışdım. 6 neçə dollar götürdüm, onu da deyim. Məsələn, 10 dollara da var, 10.99 specialdır. Amma bunun qalınlığını bilmirəm nədir. Onun üçün bundan almadım. Şöyə, məncə bazarlığımız qutardı ürşək. Qızım sağ olsun, məni incitmədi. Kaşlokum yaddan çıxıb, kassaya girdim, telefonla ödəyəcəm. Kaşlok yaddan çıxıb, qalır evdə. Nə istəyən? Ana. Nədir onun adı? Popcorn. Popcorn? Popcorn. Yaxşı da bu, hansını almışdım mən şəhərin? Bunu almışdım desəm. 6... 849-adır. Popcorn. Şöyə gedək. Kassaya yaxınlaşıram, sonra çıxıram maşına tərəf. Dediyim kimi, telefonla ödəyəcəm. Kaşlokum evdə qalır. Sağ ol, sağ ol, bebiş. Bebiş. Adam kutsun qayın. Hə?
Kamera burada, data kameranı koyup bura. Hey! Çoblar ata kabak ha. Sence? Ben tutacağım o yeri. He? Ha, tutacağım o. Okey, yaxşı. Uşaklar, videonun sonuna geldi, çatdı. Ümumi qiymət. Ümumi bütün bazarlığımız elədi 126 dolar 81 cent. 126 dolar 81 cent. Okey, kanala abunə olub videoları şərh yazmağı unutmayın. Sağ ol, sağ ol elə canım. Bir dən belə elə. Bye bye. Yaxşı. Bye bye uşaqlar, sağ olun.